qızlarını görməzdən türüb Meganəgə aşıq buldu Muhammed Yusuf Livabın qızlarını görməzdən türüb Meganəgə aşıq buldu Muhammed Yusuf Tünü biram ləvlər bal közləriyə çəraz Qapalməksiz bündə yinə dünyanı kəsib Can birəsiz ibi deyən sözlər gəl Tüyanməksiz məncə deyən közlər gəl Can birəsiz ibi deyən sözlər gəl Tüyanməksiz məncə deyən közlər gəl Bir qarəşdə ram etərlər özlər gəl Yetolməksiz türkmənim qızlər gəl Bir qarəşdə ram etərlər özlər gəl Yetolməksiz lebabin qızlər gəl Tolib bolarlar bay Can birəsiz ibi deyən sözlər gəl Tüyanməksiz məncə deyən közlər gəl Can birəsiz ibi deyən sözlər gəl Tüyanməksiz məncə deyən közlər gəl Bir qarəş dəram etərlər özlər gəl Yetolməksiz türkmənim qızlər gəl Bir qarəş dəram etərlər özlər gəl Yetolməksiz lebabin qızlər gəl Bilmədim o gəl qadri həyat bulsa Əsərlərin ya qaytadan yazar mıdır Bilmədim o gəl qadri həyat bulsa Əsərlərin ya qaytadan yazar mıdır Sevgisigə yetolməgən aşıq yigit Yitkisinə lebabından topar mıdır Can birəsiz ibi deyən sözlər gəl Tüyanməksiz məncə deyən közlər gəl Can birəsiz ibi deyən sözlər gəl Tüyanməksiz məncə deyən közlər gəl Bir qarəş dəram etərlər özlər gəl Yetolməksiz türkmənim qızlər gəl Bir qarəş dəram etərlər özlər gəl Yetolməksiz lebabin qızlər gəl Türkmənim qızlərini körməzdən türüb Meganəgə aşıq buldu Muhammed Yusuf Tapalməksiz bündə yinə dünyanı kezib Tapalməksiz bündə yinə dünyanı kezib